Mübarizə savaşımızın 37-ci günü böyük adımlarla qələbəyə doğru gedirdik. Qarşımızda bir məqsəd var, yalnız qələbə. Rəşadətli ordumuz bütün gücünü səfərbər edib 30 illik həsrətə son qoyurdu. Torpaqlarımız qarış-qarış əzəli sahiblərinə geri qaydırdı. 2020-ci ilin 2 noyabrda Rəşadətli Azərbaycan ordusu bir sıra ərazilərimizi işğaldan azad etdi. Bu barədə Ali Başkomandan İlham Əliyev sosial şəbəkə hesabında məlumat paylaşdı. Məğlubiyyəti qəbul edə bilməyən düşmən Ermənistan-Azərbaycan dövlət sərhədinin Zəngilan rayon sahəsində bölmələrimizə hücum etməyə cəhd göstərdi. Döyüş nəticəsində 30-a dək canlı qüvvə itirən düşmən geri çəkilməyə məcbur edildi. Mövqelərimizə hücum etməyə cəhd göstərən düşmənin Su-25 döyüş təyyarəsi bölmələrimizin şəxsi heyətinin sayıqlığı nəticəsində sıradan çıxarıldı. Dörd il öncə bugün Prezident İlham Əliyev Türkiyənin keçmiş başnaziri Binəli Yıldırımın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul etdi. Qəbul zamanı bir daha Türkiyə-Azərbaycan dostluğunun uzun illərə söykəndiyi vurgulanıb. Türkiyə ilk saatlardan bizim yanımızda olduğunu bəyan etmişdir. Hörmətli Cumhurbaşqanı, əziz qardaşım, çox açıq bəyanatlar vermişdir ki, Türkiyə hər zaman Azərbaycanın yadındadır. Və Azərbaycan tək deyil. Bu çox önəmli bəyanatlar idi və bizə əlavə mənəvi dəstəyin göstərilməsi bir daha Türkiyə-Azərbaycan birliyinin təzahürüdür. Haqq savaşımızı bütün ədalət qanunlarına uyğun aparırdıq. Artıq 37 gündür bütün gücümüzü bir yerə toplayıb, dəmir yumruqla düşmənin başına əzirdik. Tarixi zəfərimizə 7 gün qalırdı.